kontrakta 19-20 ildir bir film bir başa kontraktdır. Bütün Xəzər dənizinin qorunmasının texniki təminatı bizim qurduğumuz radar sistemlərinin köməyi ilə həyata keçirilir. Bütün sərhəd keçid məntəqələrində biz radioaktiv maddələrin aşkarlama sistemləri qurmuşuq ki, atom silahının yayılmasını qarşısını almaq. Patrolla tetratelekommunikasiya sistemini biz çoxdan Azərbaycana gətirdik, xüsusi dövlət mühafizə xidməti ilə birlikdə. Məqsəd budur ki, yeni texnologiyanı gətirəsən, rabitəni yeni bir mərhələyə çatdırılmasında demək olar ki, bizim şirkətində böyük rol oldu. Əgər mənim işim yaxşı olarsa, ailədə uğur qazana bilmərəmsə, tam xoşbəxtlikdən söhbət gedə bilmərəm. Şahim əm, hər vaxtınız xeyirli olsun. Xoş gördük sizi. Təşəkkür edirəm. Sizinlə bağlı çox maraqlı təəssüratlarımız var və mən istəyərdim ki, həyat fəaliyyətinizə nəzər salaq və ondan sonra sizin çox böyük işlər görürsünüz. Şirkət olaraq, şirkət rəhbəri olaraq da sahibkarlıq tərəfinə də danışacaq. Amma mən istəyərdim sizi bir Laçın dönəminizdən danışaq. Həm artıq bu torpaqlar işğaldan azad olub və sizin Laçında olan təəssüratlarınızı bilmək istəyərdim. Uşaqlıq dövrünüz, təhsil almağınız, hətta bu yaxınlarda siz Laçına da getmişsiniz öz kəndinizə. Ümumiyyətlə, belə bir deyim var ki, vətən doğulduğun yerdən başlanır. Mən bu ideologiyonu dəstəkləyirəm. Həqiqətən insan doğulduğu yerdə formalaşır və gələcək həyatı da, deyək ki, orada aldığı istiqamətdə inkişaf edir. Mən Laçın rayonunun Alqulu kəndində anadan olmuşam. Bircami məktəbində təhsilimi almışam. Mənim atam Bircami məktəbinin direktoru işləyirdi. Anam Alqulu kənd Səkinlik məktəbinin direktoru işləyirdi. Yəni, bir ziyalı ailəsində doğulmuşam. Və elə ilk vaxtlarda mən fəal işləməyə həyata qoşulmuşam. Öncə Alqulu kənd Səkinlik məktəbinin komsomol katibi, sonra Bircami kənd orta məktəbinin komsomol katibi. Və belə bir mən sizə deyim, bizim kətdən çıxanda baxırdın, dörd tərəfdən dağlarla əhatə olunmuş, meşəliklərlə əhatə olunmuş bir yerdir. İstər-istəməsən çıxanda başını dik qaldırıb baxmalıydın. Sanki bu insanlarda bir qururluq, məğrurluq formalaşırdı. Həqiqətən o yerin insanların sözü bütövlüyü, qonaqpərvərliyi və s. Mən deyərdim ki, o yerin təbiətindən gəlir. Mən 34 il idi, mən Laçında olmamışdım. Bu yaxınlarda ötən həftə mən orada olmaq imkanı əldə etdim. Getdim, atamın qəbrini gördüm, təəssüf ki, erməni vandalları pis günə qoyub qəbirsanlığı, güclə tapdım mən atamın qəbrini. Öz kənclərimizdə oldum, sanki təbiət də küsüb, o erməniləri qəbul eləmək istəməyib. Baxırsan, hər yerdə bir küsünlük var, hər şey sənə kiçik görsənir belə. Və ancaq mən orada ordumuzu gördüm, hazırda deyək ki, Laçında qulluq eləyən ordu, onların o çətin bir şəraitdə necə bir vətənpərvərliklə, necə bir ermənilərə nifrət hissi ilə, yəni açığını söyləyim ki, ordunun əhval ruhiyyəsi həm texnika cəhətdən onların deyək ki, təminatı çox gözəldir. Hansı ordu qalib gələ bilər? O ordu qalib gələr ki, yüksək texnologiya malik olsun və orada vətənpərvərliklə yoğulmuş, vətənpərvərlik hissi olaraq hakim olan, deyək ki, insanlara malik olan və təbii ki, də başında duran Ali Baş Komandan və bu üç faktor birləşərək, eləcə də əhalinin dəstəyi, deyək ki, insanların dəstəyi nəticəsində biz böyük qələbəni əldə edə bildik və bugün də çox biz qürur hiss eləyirik ki, torpaqlarımız işğaldan azad oldu. Təbii ki, ikinci dönəm başlayır. Biz istəyərdik ki, oralarda bərpa işləri bizim firmada təbii ki, iştirak edəcək. Tezliklə oraları abadlaşdıraq və insanların ora qayıtması təmin olunsun. Düşünürəm ki, tək cənab prezident gördüyü işlərdən bu yekunlaşmayacaq. Hər bir səbəbkar, hər bir vətəndaş, hər bir oradan çıxan insan da mən düşünürəm ki, bu işə dəstək vermək. Ümumiyyətlə, mən belə bir fəlsəfədəyəm ki, həmişə deyirdik, məsələn, torpaqlarımız azad olsun, Qarabağ azad olsun, tək bu arzu kifayət etməməli idi. Yəni, hər bir kəs öz gücü çərçivəsində bu arzuya addım-addım getməli idi. Necə ki, biz bildiyiniz kimi hərbi telekommunikasiya obyektlərinin dikintisini dikirik və bir çox Azərbaycan hərbi qüdrətinin artırmasında bir çox işlər görmüşük və düşünürəm ki, bu da addımlardan biri olaraq öz gücümüz çərçivəsində
atdığımız addım oldu. Və yaxud deyək ki, elə müharibənin ilk günlərindən mən hərbiyə pikap maşınları verdim. Elə bu gün də bizi bir, o maşınlardan birini özləri komissarlıq, hərbi komissarlıq yeri vermək istəyirdi. Mən etiraz edirdim ki, yox, onlar bizim sovetliyi qoruyur. Hələ bu bir uzun müddət orada elə gedəndə də öz maşınımla mən o ərazini gəzdim. Yüksək texnologiyalardan danışdınız, toxundunuz o məsələyə. Laçında təhsil alandan sonra ali təhsiliniz üzrə istiqamətiniz və bu sahəyə marağınız? Mən bu inşaat institutunu qurtardıqdan sonra mən iki yol tuta bilərdim. Biri mülkü tikində, biri isə xüsusi təyinatlı obyektlərin tikintisi. Mən istiqaməti götürdüm xüsusi təyinatlı obyektlərin tikintisinə. Çünki firmanın adı da Qartaldır. Qartal bilirsiniz hündürlükdə, yəni bizim gördüyümüz işlərə baxarsan, əsasən hündürlükdə, yəni radar sistemlərinin qurulması, yuxarıda radar görür, düşməni eləyən kimi ona şığırmaq üçün tədbirlər görür və yaxud deyək ki, telekommunikasiya qüllələri hülünü, və yaxud sokarın hündür qüllələrinin təmiri, yəni bir Qartal adını doğrultmağa çalışan, bu istiqaməti tutan hərbi və telekommunikasiya obyektlərinin tikintisi ilə mən istiqamətə yönəldim və Sumqayıtda ilk sahibkarlıq subyektini mən yaratdım. Və özəl sektorda keçəndən sonra əsas BP şirkəti ilə əməkdaşlıq elədik. Biz artıq 19-20 ildir BP-nin birbaşa kontraktoruyuq. Həm Azərbaycanda, həm Gürcüstanda, həm deyək ki, Türkiyənin müəyyən hissələrində telekommunikasiya işlərinin Qartal tikinti firması BP-nin əsas kontraktoru olaraq qurur. Sonra isə biz hərbi layihələrə üstünlük verdik. Bu sahədə biz həm xarici dövlətlərin, həm Azərbaycan dövlətinin əsas kontraktoru olduq. Bütün Xəzər dənizinin qorunmasının texniki təminatı bizim qurduğumuz radar sistemlərinin köməyi ilə həyata keçirilir. Yəni, qurduğumuz radar saytlar vasitəsilə Xəzər dənizində bütün gəmilərin hərəkətini müəyyən edə bilir. Onun müvafiq hərbi qurumlara, Dövlət Dəniz Administrasiyasına ötürülməsinin məsuliyyəti bizdədir. Bu çox böyük bir layihədir və hazırda bundan həm hərbi qurumlar, həm digər dövlət qurumları istifadə edir. Bütün sərhəd keçid məntəqələrində biz radioaktiv maddələrin aşkarlama sistemləri qurmuşuq ki, atom silahının yayılmasını qarşısını almaq və yaxud xüsusi dövlət mühafizələrinin tetra telekommunikasiya sistemi, hansı ki, çox vacib dövlət qurumlarına xidmət edir, onu da tam şəkildə. Bilirsiniz, bu qabaqcıl Avropa dövlətlərinin təhlükəsiz sistemində istilənən bu tetra, Motorola tetra telekommunikasiya sistemini biz çoxdan Azərbaycana gətirdik xüsusi dövlət mühafizə xidməti ilə birlikdə və deyək ki, Rusiya bunu ancaq Soçi Olimpiadasında gətirə bildi. Bizim əməkdaşlar gedib xaricdə, Danimarkada, Amerikada treninglər keçir. Məqsəd budur ki, yeni texnologiyanı gətirəsən. Sən gətirdiyin texnologiya, yüksək texnologiya, deyək ki, düşmənin malik olduğu texnologiyadan yüksək olmalıdır ki, sən təbii ki, dövlət və qurduğun obyektin də bir həqiqi nəticəsidir. Bu yüzden biz çalışmışıq ki, ümumiyyətlə həyatımız bu ən yaxşısını, ən texnoloji cəhətdən ən müasirini tikək və sifarişçilərimizə təhvil verək. Təbii ki, sifarişçilərin də rolunu burada qeyd etmək lazımdır. Elə götürək, Bakseli, deyək ki, Narmabay, bilirsiniz, yenidən quruldu. O layihə üzrə də biz Bakseliyin, Azərfonun baş kontraktoru seçildi. Yəni, tikilən baza stansiyalarının haradasa 60-70%-ni, radio quraşdırma işlərini, 3G texnologiyasını, hamısını bizim firma, deyək ki, bu mobil operatorların sifarişi ilə quraşdırdı və rabitəni yeni bir mərhələyə çatdırılmasında demək olar ki, bizim şirkətində böyük rol oldu. Bugün o işlərimizi davam etdirməkdən hərbi telekommunikasiya işlərimiz var. Biz Sokarla da ciddi əməkdaşlıq edirik. Sokarın deyək ki, Aznevtin dəniz platformalarında, Ümid Babək, Sokar Polimer, digərlər. Orada da vacib, yəni hündürlükdə olan işləri, rekonstruksiya işlərini, deyək ki, hansı ki, çətin işlərdir. Ümumiyyətlə, bəzən belə bir məsələ çıxırdı. 40 metrə qədər neft trestin öz idarələri görür. 40 metrdən yuxarı Qartalyada düşür. Mən düşünürəm ki, belə də olmalıdır. Təbii ki, biz daha professional işləyə bilirik, daha riskli işləri görə bilirik. Və bu da uğur qazanır. Həm deyək ki, həm bizim gördüyümüz işdən sifarişçilər çox məmnun olur, həm də bizim firma öz imicini saxlaya bilir. Və nəticədə bizim firma bugün deyək ki, Azərbaycanda telekommunikasiya hərbi obyektlərin və digər xüsusi təyinatlı obyektin tikintisi tanınmış bir firma imicinə yüksəlib. Bildiyiniz kimi, cənab prezident Sumqayıtın inkişafına görə mənə fəxri diplomla mükafatlandırılıb. Bizim əsas strategiya
düzgünlük, təmizlik, işgüzarlıq, keyfiyyətlə iş görmək. Nəticədə biz şəffaf vergi partneri statusundayıq. Yəni bizim firmanın vergi yoxlaması aparılmır. Çünki vergini çox düzgün və cənab prezident söyləmişdi ki, sahibkar yalnız verginə ödəməlidir. Məsələn, gömrük bizdə yaşıl koridor verib. Məsələn, bizim maşınlar heç bir gömrük terminalına girmədən birbaşa gəlir bizim Sumqayıtdakı ambarımıza. Heç gömrük məmuru gəlmədən özümüz plomba qrubu açırıq və ancaq elektron bəyan edirik. Bunun nəticəsi, bunu əldə etmək üçün illər boyu düzgün işləmə siyasəti həyata keçirməlisən. Ümumən bir Sumqayıt Sahibkarlar Konfederasiyasının Sumqayıt bölümünün rəhbəri, eləcə də Azərbaycan Sahibkar İdarə Heyətinin üzvü olaraq təbii ki, biz də bunu çox təbliğ edirik ki, cənab prezidentin tələb etdiyi, yəni əyri yola getməmək, şəffaf işləmək. Ancaq bunu nail olmaq üçün gərək hamılıqla gedəsən bu işə. Çünki bəlli bir qrupun düz işləməsi, bəlli bir qrupun düzgün işləməməsi ümumidə çətinlik törədir. Artıq prezident dedi, nə toxunulmaz sahibkar var, nə toxunulmaz məmur var. Və hər kəsə yavaş-yavaş bu tələblər ciddi şəkildə qoyulur və düşünürəm ki, insanlar da artıq bu düzgün istiqamətdə işlərini qurmağa çalışır. Bir məsələ qeyd elədiniz ki, mütəxəssislər gedir, xaricdə təcrübə mübadiləsi həyata keçirirlər. Hansı ölkələrdə təcrübə mübadiləsi keçir sizin əməkdaşlarınız? Bizim şirkət böyük şirkətlərin, deyək ki, rəsmi distributoridir. Biri Terma Radar, Furuno Radar, bunun istehsalçısı Danimarkadır. Biz Danimarkada əsas bunlarla treyninglər keçirik ki, burada qurduğumuz radar sistemlərinə biz düzgün xidmət edə bilək. Yəni, Azərbaycanda Terma Radarın, Furuno Radarın qurduğu sistemlərə də xidməti biz edirik. Və təbii ki, bu bizim üçün, həm də ki, onu quraşdırmaq üçün, gəlir xidmət üçün mütləq gərək sənin işlərin. Və yaxud deyək ki, Siemens o vaxtda biz bu telekommunikasiya Siemens avadanlığı ilə orada və yaxud başqa bir sahədə deyək ki, İsrailin bir çox hərbi texnologiyalarla bağlı. Sən gərək bu yeni texnologiyanı düzgün mənimsəyəsən ki, sənin bu sahədə gördüyün uğur olsun. Əsas istiqamətimiz xüsusi təyinatlı dövlət obyektlərinin tikintisini və telekommunikasiya obyektlərinin tikintisi. Bir də ki, dediyim kimi, çox çətin konstruksiyalar. Konstruksiyaların təmiri, məsələn, Bakı Neft Emalı Zavodunun hündür qüllələri olsun, metal konstruksiyalar olsun, Az Neftin günəşli yatağındakı təmir qüllələri. Əvvəl onları gətirirdilər, quruda təmir edirdilər, sonra aparırlar. İndi biz yerində bizim xüsusi alpinistlər ora dırmaşaraq onu təmin edir. Həm böyük xərcdən açılır, həm də ki, təmir prosesində deyək ki, gecikmələr baş vermir. Və yaxud istər İmit Babəkdə olsun, istər Sokar Polimerdə olsun. Burada da yeni yanaşma, müasir yanaşma və dediyim kimi həm müasir materiallardan istifadə. Bizim vurduğumuz, tutaq ki, rənglədiyimiz, təmir etdiyimiz qüllələr, bir 10 il, 7 il gedirsən dənizdə hələ. Görürsən ki, elə bir ki, dünən bu təmir. Aşınmaya uğur. Aşınmaya uğur. Çünki çox, biz Yapon texnologiyası ilə, İsveç texnologiyası ilə olunmuş xüsusi boyalar istifadə edirik. Xəzər dənizindən danışdınız. Azərbaycanın sahil boyu ərazilərində sizin qurduğunuz sistem, yəni orada müəyyən stansiyalar ki var, hansı ki Xəzər dənizində həm dəniz güclüyü təhlükəsinin təmin edilməsidir, mühafizənin təmin edilməsi, hərbi dəniz qüvvələri, dövlət sərhəd xidməti və eyni zamanda dövlət dəniz agentliyi ilə birgə fəaliyyətiniz var. Bütün o sistemin qurulması başa çatıb, yoxsa davam eləyir və ümumiyyətlə hazırki vəziyyət çox maraqlı idi mənim üçün. Çünki bugün orada xəritə boyunca nə qədər bu xəritədə gördün? Yəni biraz məxfilik baxımından mən bunları adını açmaq niyyətində deyiləm. Ancaq tək sahil boyunca deyil, biz Xəzər dənizində yerləşən adalarda da bu sistemləri qurmuşuq. Elə siz deyiniz başa çatıb, bax ötən il biz bir Səngümğan adası var, bir tarixçəni də danışım. O, elə bir ki, əvvəllər Stepan Razin gəlib, yəni insan yaşamayan bir adadır. Orada bir yeni radar sistemi qurmaq istəyirdik ki, daha da genişləndirək. Mən getdik, vertolyotla getdik, ora düşdük. Deməli, adada ancaq böyük ilanlar və dovşanlar yaşayır. İlanları baxırdın, sən qorxu bir üstü bürürdü. Mən fikirləşdim ki, burada biz necə tikəcək bu obyekti. Elə ki, biz hərbi gəmilərlə ora inşaat texnikasını, ekskvatorları, generatoru çıxartdıq və bu səsdən ilanlar tez sürünüb getdilər adanın öbür tərəfə. O zaman mənim beynimə bir şikayət, bu belə bir biz texnikamızı bir Qarabağa da çıxardaq ki, qoy ermənilər də sürünə-sürünə
yerine geçsin. Ve sanki arzum hayata geçti. Yani bizim hərbi texnikasının qabağında ermeniler de sürünə-sürünə tabii ki Qarabağı tərk etmeli oldu. Dediğim gibi bu tam Xəzər dənizini əhatə edir bizim qurduğumuz sistemler. Həm də adalarda, həm də. Ancaq bununla yekunlaşmırıq. Yenilərini də dikirik ki, yəni burada bütün Xəzər dənizində hərəkət edən gəmilər nəzarətdə saxlanıla bilsin. Sonra biz vertolyotların izləmə sistemində biz qurmuşuq. Yəni Azərbaycanda əvvəllər tutaq ki, dənizdə bir vertolyot düşdüsə onu axtarırdılar. Çox ciddi problemlər olur. Çox ciddi. İndi bizim qurduğumuz sistem həm vertolyotların izlənməsini idarə etmə mərkəzindən mümkün olur, həm də harada düşdü dəqiq koordinatı ilə artıq o sistem onu yadında saxlayır. Ve gedib de bunu eləmir. Yani bu da büyük bir proyekt oldu. Azerbaycan'da onu da ilk olarak biz qurdu. Ümumi liderin bir gözel bir fikri vardı. Her hansı bir hadisenin neticelerinin aradan kaldırılmasından önce onun karşısının alınması daha vacibdir. Bir hadise baş vermezden önce onun hadisenin karşısını almaq lazımdır. Bu şuar elə sizin hayat fəaliyyətinizdə öz istiqamətini tapıb. Bir dəfə bütün Azerbaycan'da işgalar çekildi. Heydər Əliyevin rəhməti Ulu Öndərin vaxtında idi. Bir dənə bizim bu tetra telekomünikasiya sistemi işlədi. Çünkü biz elə qurmuş, generator alacaq, avtomat işə düşür və heç arada rabitə yox idi, bir dənə prezident rabitəsi işləyirdi və onda ümumiyyətlə Cənab İlham Əliyev də, Heydər Əliyev də, bax elə dediyim bu radar sistemlərinin, Xəzər dənizinin qorunması Heydər Əliyevin ideyası oldu ki, o vaxt Amerika dövlətinin birlikdə müdafiə sahəsində məktəbsiz imzalandı. Hərdən baxırsan, çünki bu insanlar gələcəyi görür. Bugünkü situasiyadan baxacaq, gələcəyə baxırlar. Bütün sərhəd boyunca biz müşahidə qüllələri, kameralar, bütün Azərbaycan sərhədini biz həm orada gözətçi dayana bilir, güllə keçirməyən müşahidə kabinəsində, həm də kamerada bunu verir. İndi mən gedib baxıram ki, bizim kətdə, Alqulu kəndində ermənilər bir hündür yerdə qruplar, fake rabitəsi, fake antennası, başında kamera, kamerada tuşlanıb hansı laçın tərəfdən yolan yalan. Yəni onlar bir sistemləri qruplar ki, yəni bu yəqin Qarabağda da çox olubdur. Avtonom günəş batareyası ilə işləyir, fake rabitəni verir və buradan da müşahidə edə bilir. Təbii ki, bu bizim qurduğumuz, təklif etdiyimiz sistemlər bunlardan daha mükəmməldir. Ancaq bugünün tələbatı, bax, bu cür sistemlərdir, bu cür texnologiyalardır ki, təbii ki, indi biz pilotsuz təyyarələrin bayraqları İsrailin horub nə qədər deməli, həll edici olduğunu gördük. Və təbii ki, Ali Başkomandan da bu işə çox ciddi fikir vermişdi ki, bugün biz, deyək ki, erməninin silahlarından, digər onların havadarların silahlarının üstün texnologiya ilə bunlara qalib gələ bildik. Cənab Prezident söylədi ki, hər bir sahibkar vergiləri ödədikdən sonra müəyyən bir sosial layihələrə də keçirməlidir. Mən də bu işdən zövq alıram ki, öz gücüm çərçivəsində müəyyən sosial layihələr həyata keçirim. Məsələn, Laçın rayonunun malı Ağcabədi Taxta Körpüdə onlar məskinləşmişlər. Bir gün oradan gedəndə gördüm ki, tibbi məntəqə yox, ilan birini vursa Ağcabədəcən, öz vəsaitim hesabına orada bir tibb məntəqəsi dikdim Malıbəy obasında, Şirinqum ərazisində. Onu verdim Laçın rayon icra hökumətinə və yəni Səhiyyə Nazirliyindən də xahiş elədik, ora ştat ayrıldı. Bugün bir 7-8 oba o mənim dikdiyim tibb məntəqəsindən faydalanır və insanlar. Bununla mən demirəm, təbii ki, maliyyəsi də böyük oldu, amma məqsəd bundan bitmədi. Mən Laçınlılara demək istədim ki, dövlətlə yanaşı, Laçınlı sahibkarlar da sizinlə birlikdədir. Sizin bəlli problemlərinizi həll etməyə çalışır. Və yaxud Sumqayıtda bilirsiniz, çox son illər gözəl deməli, yenidən qurma işləri getdi. Mən də öz təşəbbüsümlə Sumqayıtda o sülh küçəsinin dənizə çıxan yerdə bir böyük fontan kompleksi dikdim. Bugün də orada yanında da sevgililərin heykəli qoyulub. İnsanların böyük istirahat yerinə çevrilib və bunu öz maliyyə vəsaitimə dikib mən Sumqayıt şəhərinə vermişəm. Şahməm, çox ağır, çox məsuliyyətli, kifayət qədər zəhmət tələb eləyən bir işlə məşğulsuz. Amma bu fəaliyyətiniz dönəmində sizin şəxsi həyatınıza nə qədər təsir edir, necə şəxsi həyatınıza vaxt ayıra bilirsiniz, övladlarınız, ailəniz
və orada qazandığınız uğurlar? Əgər mənim işim yaxşı olarsa, ailədə uğur qazana bilmərəmsə, xoşbəxtlikdən söhbət, tam xoşbəxtlikdən söhbət gedə bilməz. Çalışmışam ki, övladlarıma da, məsələn, yaxşı, hər iki oğlum var, ikisi də Türkiyədə təhsil alıb və biri Ankara hüquq qutarıb, digəri 9 Eylül Universitetini qutarıb, hər ikisi də indi yanımda çalışır, yəni firmanın inkişafında. Mən artıq yavaş-yavaş yükü öz üzərindən onlara yükləyirəm. Mən əvvəllər Almanya'da zaten soruşurdum, necə olur ki, sizdə ailə şirkətləri yüz illiklərlə böyüyür, böyük dünya çapında şirkətləri olur, amma bizdə atı ölən kimi 5-6 aya şirkət müflis olub. Onlar mənə başladılar ki, siz övladı öncədən biznesə qoşmursunuz. Öləndən sonra gəlir övlad orada da nə biznes kuruğa girə bilmir, nə bir şeyləyim ona görə. Yəni, sağ olsun, uşaqlarım da mənim tövsiyəmə qulaq asılar və mən onları elə institut qutarandan öz biznesimizə yönəltdi ki, gələcəkdə də deyək ki, mənim gördüyüm işimi davam etdirə bilsinlər və uğur qazanır. Düşünürəm ki, bu da həm onlar üçün, həm mənim üçün faydalı bir iş oldu. Yüksəliş inkişafdan, təhsildən, bilikdən və çalışmaqdan irəli gəlir. Biz sizə uğurlar arzu edirik yalnız bu sayda. Çox sağ olun, diqqət ayırdığınızın vaxtıdır. Mən də sizin televiziya, sizin yayıma uğurlar arzu edirəm. Düşünürəm ki, sahibkarların problemlərini deyək və yaxud onların həyatını deyək, işıqlandırmaq çox vacib bir məsələdir ki, siz də bugün bu yoldasınız, sizə də öz işinizdə uğurlar arzu edirəm.